Reklamlar bitti, əziz tamaşaçılar. Çare efirdədir. Xatırladıram ki, canlı olan çarədə biz canlı olaraq sizinlə bağlantılar qururuq və həkimlərimiz də canlı olaraq sizə cavab verirlər. Odur ki, vaxtımızı çox almayın, xahiş edirəm. Nəzərdə tutun, suallarınızı o qədər qısa və lakonik verin ki, birinci növbədə çalışın ki, xəstəliyin deyəsiniz. Biz də onun nəticələrindən nəsə danışaq. Yoxsa mənim buram ağrıyır, SMS-lərin də çoxu belə gəlib ki, görəsən bu nədəndir? Bu çox çətin olur bizim üçün. Canlı verişdə danışmaq bir qədər müzakirə aparmaq bu vaxt aparır. Ona görə xahiş edirəm xəstəlikləri deyəsiz. Telefonumuz 510-02-04-69-74 SMS ünvanımız açıqdır. Füzuli müəllim, biraz bundan qabaq mən Ramazan ayının girməsi barədə bütün müsəlmanları təbrik elədim. Belə bütün millətimizi də təbrik edirəm və bu ayda çoxlu belə deyək, fəzilətləri var bu ayın. Həmçinin də bu ayda bir qədər problemlər yaşanır. Problemlər də nədən ibarətdir? Bir sıra insanlar yemək və içmək məsələlərində, qida məsələlərində onu necə davranmalı, necə etməli çətinlik çəkirlər. Bəziləri bundan çox sağalırlar, digərləri isə nəticələri də ağır ola bilir. Zəhmət olmasa istəyirəm burada bir aydınlıq gətirəm. Bütün oruç tutanların hamısını oruç bayramları mübarək olsun. Təbrik edirəm. Allah qəbul eləsin. Bizim üçün ən maraqlı tərəfi bizim oruç tutan insanlara bizim məsləhətimiz nə ola bilər? Deməli, birinci olaraq sahur vaxtı, imsak vaxtı. Belə deyək ki, insanlar hamısı çoxlu maya qəbul eləmək istəyir ki, bugünkü gündə maksimum dərəcədə az bir ziyan çəksin. Bunun üçün çoxlu maya qəbul edən zaman yaxşı olardı ki, limondan çox istifadə etsin və yaxud limonlu çay da içə bilər və yaxud da limon özünü suya da sıxa bilər. Çünki bu limondan istifadə edən zaman insanda tərləmə halları da azalır və susuzluq hissiyatı yatır. Və səhər-səhərdə yaxşı olar ki, karkadi bitkisi, məkkə gülü bitkisinin dəmləməsindən çay kimi istifadə etsin. Və yaxud da Azərbaycan buketi var, məsələn, bunun tərkibində məkkə gülü bitkisi var, bundan istifadə etsin. Çünki bunun tərkibindəki olan maddələr qanın durulaşmasına kömək edir və bu da bizim qanımızı qatılaşmasının qabağını alır həmin gün ərzində axşama qədər. Axşam isə iftar vaxtı isə yaxşı olardı ki, birdən-birə çoxlu qida qəbul etməsinlər, çünki mədəmiz yığılır və bu çox balaca bir formaya düşür. Ona görə də müntəzəm şəkildə, əvvəlcə yaxşı olardı ki, meyvələrdən və sudan istifadə etmək şərtilə müntəzəm şəkildə qida qəbulu etsinlər. Təşəkkür edirəm, çox sağ olun. Elə mən də bu barədə istəyirdim, deyəm ki, özdə qidanı bəzi insanlar düşünürlər ki, əvvəl gündə 3 dəfə yeyirdilər, tutaq ki, 3 dəfəyə, məsəl üçün deyirəm, 1 kilogram yeyirdilərsə, düşünürlər ki, bu axşam 1 kilogramı yeməlidirlər ki, güya arıqlamasınlar filan. Əvvəla arıqlamaqdan qorxmaq lazım deyil. İkincisi, Allah təbarik və teala bu Ramazan ayını qismət eləyəndə, bunu ona görə bizə verir ki, biz mədəmizi və bütün orqanizmimizi bütün şlaklardan təmizləmiş oluruq. Deyir ki, oruç tutun ki, damarlarınızı daraldasınız, orada şeytanın hərəkətini məhdudlaşdırasınız. Baxın, əgər damarlarımızda şeytan gəzirsə, yəni bu o deməkdir ki, əslində qalanda elə viruslar var, elə bakteriyalar var, elə mikroblar var ki, bunlar elə şeytanın növləridirlər ki, onlar bizə, bir deyirsiniz, pis təsir göstərirlər, beyin neyronlarımızı qıcıqlandırırlar, əsəbləşirik və s. Bütün bunların hamısının yolunu daraltmaqla biz bir qədər sağlamlaşmağa doğru gedirik. Yəni, belə bir şey var, blokatorlar var, bir deyirsiniz, müəyyən bir xəstəliyi sağaltmaq üçün elə bir dərmanlar verirlər ki, beynin müəyyən o kara, o beyin qabığının müəyyən sahələrini blokirmit edir, yəni onu bloklaşdırır, hərəkətini dayandırır və həmən xəstəlik başlayır sağalmağa. Sonradan yenədən həmən dərmanı kəsirlər və həmən beyin qabığının həmən sahəsi öz işini görməyə başlayır. Bir mövzu qoyulsa, Fikrət müəllim, bunu danışmaq olar, yəni ac qalmanın səbəblərindən tək oruç tutmaq arasında yox. Gələn mövzumuz, inşallah, gələn sabahki mövzumuz əsəblə bağlı olacaq. Güman edirik ki, biz bu barədə danışarıq, inşallah, elə bu mövzunu da və gələn həftənin də mövzusu bu olacaq. Yəqin ki, ola bilər. Ac qalma haqqında çox gözəl reseplər var. Yəni, ac qalma haqqında nələr insan əldə edə bilir? Yəni, onları bir söhbətə qoysaq, çox gözəl olar. İnşallah. Və məsləhət görərdim ki, odur ki, nə iftarda, nə də imsakda çox yeməyəsiniz. Elə bugünkü mövzumuzla da bağlı. Çünki bizim boğazımız ki var, hər şey buradan keçir. Və buradan keçən şeyləri elə eləmək lazımdır. Onun safından, təmizindən həm tanzirit, həm faringit, həm rinit, həm digər xəstəliklərin qabağı alınacaq. Mən isə istəyirəm ki, Elşən müəllimə qısa bir sual verəm ki, mövzumuzla bağlı ki, bax, bu yay aylarıdır. Müxtəlif cərrahi əməliyyatlar keçilir. O cümlədən
bu ağız boşluğu ilə bağlı, burun boşluğu ilə bağlı cərrahi əməliyyatlar da keçirilir. Bunlar məqsədə uyğundur mu, yoxsa yox? Bax, belə bir sual vermək istəyərdim ki, buyuruz. Sizin sualınıza cavab olaraq mən demək istəyirdim ki, bəzən əhali arasında çox səhv bir fikir yayılıb ki, yay vaxtı cərrahi əməliyyatların aparılması düzgün deyil. Lakin bu səhv fikirdir. Bu ola bilər ki, keçmişdə hansısa şəraitsizlikdən, yaxud da rayon mərkəzindən haradasa əhalinin uzaq yerləşməsi, xəstəxananın sayının az olması ilə əlaqəli olaraq yaranmış bir situasiyadır. Yəni, Azərbaycanda 40-cı, 30-cu illərdəki situasiyanı araşdırmağa ehtiyac yoxdur. Lakin iki şəraitdə, demək olar ki, xəstəxanalarımızda yəni, xəstələrin müalicəsi üçün, onların tam müalicəsi alması üçün bütün şərait olduğu hallarda, yəni ki, bu söhbətlər öz əhəmiyyətini itirmişdir. Demək, çox vaxt bizə valideynlər, xəstələr müraciət edirlər. Yay vaxtı biz əməliyyat edə bilərik, yoxsa yox. Qətiyyətlə demək lazım ki, yay vaxtı olan əməliyyatlar daha effektli, daha yaxşı olur. Çünki soyuq dəymələrin qabağını almaq mümkündür. Bəli, bəli. Aradasa, məsəl üçün, qış vaxtına bəzən deyil, havalar soyuyanda. Nə bilmək olar ki, məsəl üçün, qış vaxtı hansısa bir virus infeksiyasına yoluxmayacaq, ikinci bir infeksiya əməliyyat olmuş xəstəni narahat etməyəcək. Əksinə, məsəl üçün, yay vaxtı aparılan tədqiqatların nəticəsində bunu göstərir. Vaxtı ilə belə yaxşı materiallar var. Biz çox vaxt əvvəllər ona müraciət edirdik, son zamanlar ona müraciət edirdik. Məsələn, Rusya deyir, Trudy Veliki Atesli Vayni, Böyük Vətən Müharibəsinin dövründə o bütün cərrahi əməliyyatların aparılma, hamısı ona sənədləşdirilmiş yıl. Məsələn, ona sənədlərində göstərir ki, yaz aylarında aparılan cərrahi müalicələrin dövrü, yəni qısalığına görə payız-qış dövründə aparılan sağalmalara nisbətən daha qısa, daha az müddət sərf edir. Bununla əlaqədar ki, yay vaxtı sözsüz ki, biz təbii qidalardan istifadə edirik, bitkilərdən, meyvələrdən istifadə edirik. Qan tərkibində müxtəlif mineralların miqdarı artır, vitaminlərin sayı artır. Bunlar da təbii olaraq orqanizmdə sağalma prosesinə, regenerasiya prosesinə yararın o mərhələləri var. Həm mərhələlərin tez getməsinə səbəb olur. Yayda bir də demək lazım ki, qanaxma halları bizim müşahidələrimizə görə və tədqiqatların nəticəsinə görə qış vaxtı olan qanaxmaların sayından az olur. Ona görə biz məsləhət görərdik ki, yay vaxtı zərər əməliyyat olmasından qorxmasınlar. İndi biraz oruçluqla əlaqədar olanda qeydirmək istəyirəm ki, əhalinin çox hissəsi bizim sənətimiz burun-boğaz qulağına əlaqədardır da, müdaxilələr ağız boşluğundan gedir. Bir növ, haradasa dinimizə uyğun olaraq günün mən hissəsində o prosedurlardan çəkinirlər. Yəni ki, belə hallarla rastlaşırıq. Yəni ki, mən deyərdim ki, yayda cərrahi əməliyyatların aparılması qanuna uyğundur, mütləq bu eləmək lazımdır. Həm də ki, bu dövrdə məktəbdən kənar dövr olur, bir növ boşluq vaxt yaranır ki, məsələn, digər vaxtlarda bunu bəzən görürsən ki, tələbələr məktəbə gedir, dərsə gedir, uşaqlar. Təşəkkür edirəm. Çox sağ olun, Yaşar müəllim. Çox sağ olun. Bu sual həmişə bizi narahat edir. Yəni, biz deyəndə tamaşaçılarımız bu barədə çox suallar verirlər və SMS-lər də gəlir. Amma həmişə cərrahi əməliyyata qədər müalicə vasitələrindən o dərəcədə istifadə eləmək lazımdır ki, yəni cərrahi əməliyyatı əslində çatmasın. Yəni, cərrahlar özləri çox zaman çalışırlar ki, xəstə cərrahi əməliyyata düşməsin. Amma bizim bəzən səhvlərimiz ucubatından, yəni düzgün münasibət bəstəmirik, əşi keçib gedər və nəticə etibarından sonunda gəlirik, xəstəliklərə çatırıq. Elə Ulduz xanım, istəyərdim fitoterapiyadan, məsələn, faringitlə bağlı bir balaca məlumat verəsiz ki, hansı üsullarla fitoterapiyanın, hansı bitkilərdən, müalicə vasitələrindən istifadə edək? Buyuruz. Faringitlər həmişə var idi, amma son zamanlar nəsə daha çox artıb. Mənə elə gəlir ki, bu da müəyyən bizə məlum olmayan müəyyən adenoviruslarının fəaliyyəti nəticəsində, onların təsiri nəticəsində faringitlərin daha da artmasına gətirib çıxardır. Xəstələr ən çox şikayət nədir? Boğulma, öskürmə, qıcıqlanma, adi bir tozdan qıcıqlanma olur, öskürmə. Yayda xüsusən daha çox artır qışdakına nisbətən. Mən səbəbin onda görürəm ki, yəni yayda tərləmələr çox olur, çox havalar istidir, soyuq sudan mütləq istifadə edilir, dondurmalardan istifadə edilir. Bu da o qıcıqların əmələ gəlməsinə səbəb olur.
Faringitlərdə əsas nəyə fikir vermək lazımdır? Birincisi, müalicəsində mütləq yağlı demək, dərmanlardan, yağlı bitki vasitələrindən istifadə etmək lazımdır ki, çünki orada quruma halları olur səpkilər ətrafında. O birinci qurumanın qabağı alınsın. Əlbəttə, birinci növbədə yenə antibakterial müalicədən istifadə etmək lazımdır. Belə bitkilərimiz çoxdur. Mən, məsələn, son vaxtlar ki, bu faringitlə bağlı çox mənə müraciətlər olmuşdu. Mən belə bir tərkib yığdım, çox da yaxşı nəticə verir. Fitobronx nömrə 2, yəni burada 7 cürə bitki yığmışam. Bu bitkilər hamısı yuxarı tənəffüs yollarının iltihabında, yəni iltihabı aradan götürücü kimi istifadə olunur, qıcıq aradan götürür ümumiyyətlə, bədəndə müəyyən allergiyanı sensibil götürür, onları aradan götürür və eyni zamanda burada istifadə olunub sellikli bitkilərdən ki, onlar demək bu bitkini dəmləyəndə selliyə bənzər həlməşikli bir maya əmələ gəlir və bunu qurtum-qurtum içirsən çox yaxşı nəticə verir. Bu bitkini qəbul etmək lazımdır, dəmləyib içmək 4-5 xörək qaşığı gündə 3 dəfə, 4 dəfə, eyni zamanda bundan qarqara etmək lazımdır. Qarqara etdikdə isə artıq biraz artıq miqdarda bir 5 xörək qaşığı bitki 2 stəkan suda qaynadılır, 5 dəqiqə qaynadandan sonra buna 1 xörək qaşığı propolis əlavə edilir və həmin məhlulla isə qarqarlar edilir. Bir 5 gün müddətinə qarqaranı etmək lazımdır, bitkini isə bir 2 həftə içmək lazımdır. Bir də belə bir balzam, buna yağlı balzam deyilir, düzəltmişəm. Bu əsas balzamın tərkibi toz ağacının göbələyi çaqadan düzəltmişəm. Yəni burada niyə görə çaqadan istifadə etmişəm? Yəni bu xəstəlik zamanı faringit əsasən müəyyən infeksiyaların, viruslardan sonra yaranan xəstəlikdir. Bu adenoviruslarda bədəndə immuniteti salır. Yəni onlar faqositlərin aktivliyini azaldırlar. Bu da demək yuxarı tənəffüs yollarında bakterial floranın aktivləşməsinə səbəb olurlar. Bu çaqadan istifadə etdikdə bu göbələk həmin o immuniteti artırır həmin nahiyədə. Həmin demək floranın aktivliyi getdikcə azalır. Yəni viruslar düzdür, virusu öldürücü təsiri biz deyə bilmərik, yoxdur elə bir preparat. Amma o virusun inkişafının qabağını alan var. Yəni immuniteti artırmaqla o virusların fəaliyyətini azaltmaq olur. Toz ağacı göbələyi də belə bir xüsusiyyətə malikdir. Bir də burada istifadə etmişəm mən sığır quyruğunun yağından. O da həm stafilokoklara, streptokoklara qarşı təsirlidir, pnevmokoklara, yəni çox güclü bir belə bir yağdır, alınıb sığır quyruğundan antibakterial bir məhluldur. Bir də burada zeytun yağından istifadə olunub. Yəni bu yağlı balzamlansa hər axşam yatanda bir xörək qaşığı qızdırıb udmaq lazımdır. Yəni dediyim o bitkiləri içmək, qarqar etmək və bu yağlı balzamdan içdikdə çox gözəl nəticə verir. Yəni bir 2 həftə müddətində xəstəlikdən yaxa qurtarmaq. Təşəkkür edirəm Ulduz xanım, çox gözəl məlumat üçün. Burada da elə xahiş edirlər ki, sizin bitkilərlə müalicə edən həkimlərin yazır ki, sizin bitkilərlə müalicə edən həkimlərin əlaqə telefonunu deyək. Mən də əlaqə telefonunu xatırlatmaq istəyirəm ki, Ulduz xanımla əlaqə saxlamaq istəsəniz 492 29 53 nömrəsinə zəng edə bilərsiniz və yaxud da ki, 492 23 46 nömrəsinə zəng eləyə bilərsiniz. Füzuli müəllim, buyurun, bu mövzu ilə bağlı sizdə. Deməli, faringit üçün Herbaflora firmasında stomangenol preparatı istehsal olunur. Mən elə bu stomangenol preparatını buradan götürüm. Sərxan müəllimin rəhbərliyi altında bir qrup tibb universitetinin həkimləri tərəfindən hazırlanmışdır. Bu üstünlük burada nədədir? Burada üstünlük birbaşa olaraq təsir ağız boşluğuna və boğaz boşluğuna, birbaşa olaraq antimikrob, büzüşdürücü təsir edən dərman bitkilərindən toplanılmış, hazırlanılmış və eyni zamanda bunun tərkibində qliserin vardır ki, bu qliserin dərinin selikli qişasını daimi olaraq nəmləndirir və nəm saxlayır. Yəni, belə deyək ki, ora ikincili bir infeksiyanın qoşulmasının qabağını alır. Ümumiyyətlə, anginalarda, boğaz ağrılarında, faringitdə bunların hamısında stomangenol preparatı çox məqsədə uyğundur. Yəni, bunu gündə 4 dəfə, 5 dəfə bundan qarqara kimin istifadə olunur və demək olar ki, həmin istifadə olunandan təxminən bir 15-20 dəqiqəyə qədər yaxşı olardı ki, heç bir maya qəbul eləməsin, məsələn, yemək yeməsin, yəni boğazla təması bunun olunsun və çox gözəl təsir edir. Təşəkkür edirəm. Tərkibini də xatırladıram ki, məsələn, tərkibində nanə cövhərdir, sonra gülümbahardır, sonra sürvədir və qliserindir. Demək olar ki, tərkibi də bitki tərkibli, gözəl. Çox zəngin tərkibi var. Mən sadəcə olaraq müəyyən bir hissəsini saydım. Yəni, bu mənada tərkibi də çox zəngindir və bu bitkidən istifadə etsəniz, yəni bu stomangenol preparatından istifadə eləsiniz, ağız boşluğunda olan bir çox xəstəlikləri demək olar ki, siz daha rahat sağaltmış olarsınız. Telefonumuz isə 510-02-04-69-74 SMS ünvanımız açıqdır. Alo. Alo. Bəli. Salam. Əleyküm əsalam. Həkim, mən boğazımda
nəfəs pəncərə nəfəsi var. Yəni nəfəsim gedib gəlmir də. Faringit deyir, həkim deyir. Aha. Yəni deyir boğazında səpki var. İynə dərmanında yazıb, yenə də o ilə keçmir. Pəncərə nəfəsinin narahatlıqda boğazında bu qıtlaq deyilən bir yer var da boğazda. Bəli. Orada belə bir şey su belə bir çatmır. Sudan itirəm, astra dayanır, yenə də həmin kifayət ilə çıxır. Bir də xıllayıram da belə nəfəs alındı. Siz sualınız var Yaşar Məli? Buyurun. Deməli, siz... Yox, sualınız var xəstəyə. Müayinədə olmuşsunuz yəqin. Olmuşuq. Həkim şeydir, həkim nə deyəniz qov sizə? Sol deyəniz? Faringitdir. Faringitdir. Boğulma da olur sizdə? Boğulma olur, deyilə. Aha. Xıllayıram. Demək istəyirdim ki, əgər bu... Sağ olun, sağ olun. Sağ olun. Demək istəyirdim ki, burada xəstənin şikayətləri biraz təzadlı, burada qarşıq şikayətlər var. Yəni ki, faringitin formaları var. Bunlardan biri də ki, onun sonraki yəni, inkişaf elədikdə, artıq lazım müalicəni almadıqda, gəlib çıxı biraz atrofik və subatrofik faringitlər deyilən bir hallar olur. O hallarda ən çox bax, bu quruluq, qıcıqlanma, hərdən bir quru öskürəyin olması, bəzən isə xəstədə məsəl üçün, boğulmaya bənzər halların olması. Səhər-səhər, məsələn, öskürərkən bəlqəmin tərkibində az miqdarda qanlı ifrazatın olması belə hallara rast gəlmək mümkündür. Mən yəqin ki, xəstəyə məsləhət görərəm ki, müalicəni davam eləsin. Çünki faringitlərin müalicəsi ancaq konservativ yollarla, təbii bitkilərdən sonra lazım olan indi konservativ müalicəni alsın. Burada mən məsləhət görərdim kvarts deyilən, ultrabənövşün şüaları bildiyimiz kimi bölünürdü. Yuxarı başında qırmızı dayanmaq şərtində ultrabənövşə şüaları aşağısında. Ultrabənövşə şüaları spektrindən istifadə olunan bir kvarts tubus deyilən, xalon kvarts, soyuq kvarts deyilən bir malzeme. Ondan istifadə eləsən, heç olmasa 7-8 seans müəyyən təmin olmuş, təyin olmuş, ona təyin edəcəklər biodozalardan. Boğazda sözsüz ki, qıcıqlanmanı, onun həmin vəzlərin ifrazatını artırmaq üçün boğazın silinmələri lazımdır burada. Tərkibində yod preparatları olmaq şərti ilə və bayaqları doktor qeyd elədiyi kimi, yəni müəyyən müddət ondan sonra qida qəbul eləməklə və bir də bizim bu Gerbaflora şirkətinin müəyyən preparatlarından istifadə eləsələr, stomaqına doğrudan da çox effektli dərmandır. Mən öz praktikamda son zamanlarında istifadə edirəm. Doğrudan yaxşı nəticələr əldə olunur. O cəhətdən, bax, bunları təklif eləmək olar. Bir də ki, xəstənin müayinə olunsa daha ağciyərlərinin, bronxların da müayinə olunsa daha yaxşı olar. Orada haradasa bronxitlərdən, obstruktiv proseslərdən şübhələnmək olar. Çox sağ olun, təşəkkür edirəm. Ulusxan, buyuruz. Yəni, xəstədə indi faringit var, onunla yanaşı görünür, boğulma olur, bronxospazm da gedir. Bax, bu dediyim fitobronxda həm də bronxları genişləndirən, yəni həm faringitlərdə istifadə olunur, həm bronxlarda bronxitlərdə, bronxospazm, bronxial asmada. Ona görə bundan dəmləyib içsə, mənə elə gəlir ki, boğulmalar yüngülləşər, götürülə bilər. Təşəkkür edirəm. Burada bir neçə SMS-lərimiz var. Xatırladıram ki, telefonumuz 510-0204 açıqdır. Şübhəsiz ki, telefon zəng eləyənlər çoxdur, amma verilişimizin canlı olduğunu nəzərə alaraq, nəzərdə tutmalıyam ki, SMS-lərə də cavab verməliyik. 69-74 SMS ünvanımız da açıqdır. Buyurun, suallarınızın bir çoxunu da SMS-lərlə göndərin, biz də onları cavablandıraq. Məsələn, belə bir sual var. Həkim, mənim uşağımın 2 yaşı var, 1 aya yaxındır ki, boğaz ağrıyır, rengin olunub, ciyərləri təmizdir, amma bronkit elementləri var. Neyiniyək ki, xroniki olmasın, xronikə keçməsin. Bax, belə bir SMS var. Kimdən başlayaq? Üzr istəyirəm ki, mən biraz keçsiz oxudum. Demək, deyir ki, 2 yaşlı uşağın 1 aya yaxındır ki, boğaz ağrıyır, rengin olunub, ciyərləri təmizdir. Amma neyiniyək ki, bronkit əlamətləri var, amma istəmirik ki, bronkit Xroniki bronkitə keçsin, deyiniyək. Buyuruz. Yəni, ciyarları təmizləsə, ola bilər bronxlarında yüngül var, nələrsə olsun. Amma çox güman ki, xəstədə boğaz əlamətləri var. Yəni, boğaz əlamətləri var. Buna görə də Herbaflora firmasında çoxlu dərman bitkiləri istehsal olunur. Bir resept deyim, məsələn, bundan istifadə etsən, ada çayı götürülür. Bir çay qaşığı, cökə çiçəkləri götürülür bir çay qaşığı, kəkotu götürülür bir çay qaşığı, çoban yastığı, dəvədavanı və gülünbahar. Bir çay qaşığı hərəsindən bunların götürülür və bu yarım litr suda bunlar dəmlənilir. Bir xörək qaşığı bal əlavə olunur və bir də iki çimdik təxminən limon duzu. Limonun özü yox, limonun duzu. Çünki limon özü boğaz xəstəliklərində çox qızıqlandırıcı, dərin seyirli qışasının qızıqlandırıcı təsiri çox olduğundan limon duzu istifadə olunur.
Ve bu xaladelnikdə saxlamaq şərtilə biraz qızdırılır ve bu bundan qarqara olunur təxminən bir 10 gün müddətinə. Çox sağ olun, təşəkkür edirəm. İkinci bir SMS Ulduz xanım əlavəniz varsa buyurun. Ona bir də məsləhət görərdim ki, limonu dilim dilim doğrayır, arasına bağlı. Bir hər hansı bir çaşqada, stəkanda, fincanda edə bilər. 2 gün saxlayır, 2 gündən sonra çay qaşığıyla həmin o məhluldan, yəni ballı limonlu məhluldan yeməkdən sonra gündə 2 dəfə versin uşağa. Çox qəşəng təsir göstərir, yəni o boğaz ağrılarında. Təşəkkür edirəm. Burada salam, mən mətbəədə çalışıram. Məni öskürək narahat eləyir, öncə boğazda qıcıq əmələ gəlir, sonra nəfəs sistemində, bronxlarımda ağırlıq əmələ gəlir, sanki yanğı hiss edirəm. Bir müddət sonra yenə təkrar olunur. Bu nə qədər təhlükəlidir? Mən istəyirdim ki, həkimlər... Elşən müəllim, siz deyəsiniz, nə qədər? Deməli, bəlkə edirək ki, yuxarı tənsiyonların iltihab prosesləri, faringitlər və ümumiyyətcə, mən deyərdim ki, yuxarı tənsiyonları, aşağı tənsiyonları, bunlar ümumi bir sistem vəhdə təşkil edir. Bunlar bir-birindən çox vaxt biz ayırmırıq. Yəni, yuxarı tənsiyonlarında olan hansısa iltihab proseslər, aşağı tənsiyonların, bronxların, ağciyərlərin, selikşalarında zədələnməsi ilə yanaşı gedir. Ümumiyyətlə, bu xəstəliklər çox vaxt biz müəyyən zərli amillərlə olan hallarda rast gəlir. Məsəl üçün, un istehsal olunan məsəl üçün, yerlərdə, un dərmanlarında, akumulyator səxlərində, məsəl üçün, bir xəstənin qeyd elədiyi kimi mətbəədə, mətbəədə bildiyimiz kimi orada aşınma, sürtünmə nəticəsində qrafitin, sonra orada metalın tozları əmələ gəlir, orada bir növ zərərli şəraitdə işləyən istehsal sahələri hesab olunur. Bunlar peşə xəstəliklərinə daha yaxın yerlər hesab olunur. Bunlarda deməli yuxarı tənsiyonları xəstəliklər, eyni zamanda faringitlər daha çox. Buyurun. Bu insan belə deyək, bizim vaxtımız deyirəm canlı, heç bizim vaxtımız azdır, biz çox danışa bilmirik. Amma biz nə edə bilərik? Bu insan nə eləsin? İş yerini dəyişsin? Respiratordan istifadə eləsin, yoxsa dərmanlardan istifadə etməlidir? Hansı bir üslubdan? Konkret olaraq ona biz xəstənin özünü görəndən sonra onun hansı dərəcədə bu tənsiyonları zədələnməyə məruz qaldığını arditdən sonra mı deyə bilərik? Amma ümumiyyətlə bütün iş yerlərində sözsüz ki, bunlar xüsusi orqanlar tərəfindən daimi tələbat qoyulur ki, həmin qoruyucu vasitələrdə istifadə olunsun. Bu bir tərəfli bir növ qorunmuş məsələdir. Mütləq respiratordan ən azı istifadə edilməlidir. Respiratordan istifadə olmalıdır, bir də ki, həmin işarətin yaxşılaşdırılması lazımdır. Bizdə də var. Sex həkiminin nəzarəti lazımdır. Bizdə də mətbəədə var bir Herbaflora firmasında, eyni zamanda elə tozlarda var. Biz işçilərə həqiqətən məcbur eləyirik. Respirator istifadə etmirlər. Deyirlər biz burada darıxırıq. Biz də deyirik ki, bunu bir gün, iki gün vurursan, sonra öyrəşirsən. Yəni işçilər bunu eləmək istəmir, amma etmək lazımdır. Yəni ağciyərlər qorunmalıdır. Broxlar qorumaq lazımdır. Süddən istifadə etmək lazımdır. Yəni əvvəllər verilirdi belə iş şəraitində işləyənlərə mütləq gündəlik. İzavredne simun adətlər. Bizdə verilirdi fikrət mənim. Yürüyücü qoruyucu vasitədir, çox yaxşıdır. O evdə gəlib mütləq süddən istifadə etsin. Süd içməlidir, gündə heç olmasa bir stəkan. Bir də axşamlar məsləhət görərdim yatanda. Heç olmasa indi mən deyirəm ya balzamalın yağını elə yox. Evdə elə zeytun yağını qızdırsın, bir qaşıq uçsun axşam yatanda. Və bizim bu arada göstərirlər ki, reklam vaxtımız yetişib, reklamlara çıxaq, bir qədərdən sonra yenə də sizinlə bir yerdə olacaq, bizdən ayrılmayın, çağrı efirdədir. Ay, kürəkən, ahır bağlar yaman tez-tez yarırsan bizə. Valla, Mövsüm dayı, bizim evimiz elə istidir ki, adamın bağrı çarxdayır. Siz də maşallah sərindir, elə bil yaylaqdayam. Hər otağa ayrı-ayrı kondisioner qoydurmuşam.